Hörmətli seçicilər, vətəndaş cəmiyyəti biz deyəndə birinci növbədə fikirləşməli ki, vətəndaş kimdir? Vətəndaş sosial-iqtisadi cəhətdən təmin olunmuş, siyasi hüquqlarından maneəsiz istifadə edə bilən azad bir insan deməkdir. Əgər bugün Azərbaycanda orta əmək haqqı istehlak zənbilindən belə azdırsa, əgər bugün Azərbaycan vətəndaşlarının böyük əksəriyyəti evsizsizdə, işsizdirsə və heç bir vətəndaş maneəsiz olaraq konstitusiyada nəzərdə tutmuş hüquqlarını azad şəkildə icra edə bilmirsə, onda biz nə vətəndaşdan danışa bilərik, nə də vətəndaş cəmiyyətindən. Bəs Azərbaycan cəmiyyəti necə bu vəziyyətə düşüb? Əsas səbəblərdən birini diqqətinizə çatdırmaq istəyirəm. 1816-cı ildə Amerika konstitusiyasının banilərindən biri Jefferson Taylor'a yazdığı məktubda belə yazıb. Mən belə hesab edirəm ki, banklar daimi ordulardan daha çox bizim azadlığımız üçün təhlükəlidir. Onlar artıq pul aristokratiyasını yaradıblar və heç bir vəclə hökumətə imkan verməyəcəklər. Hörmətli seçicilər, Azərbaycanda aparılan səhv maliyyə kredit siyasəti nəticəsində uzun illər neft kontraktından sonra Azərbaycana gələn nəhəng maliyyə vəsaitləri bir neçə adamın əlinə toplanıb, faktiki olaraq Azərbaycanda pul aristokratiyası yaradılıb. Belə aristokratiya olan ölkədə nə demokratikləşmədən, nə də dövlətin effektiv fəaliyyətindən danışmaq olmaz. Məsələn, bir nümunə deyim. Azərbaycanın fəaliyyətdə olan prezidentinin xalqın nəfinə verdiyi heç bir sərəncam icra olunmur. Amma xalqın əleyhinə verdiyi sərəncamlar, o sərəncamlar elan olunmamışdan 2-3 gün qabaq artıq məmurlar onu icra eləməyə başlayırlar. Bu da onu göstərir ki, pul aristokratiyası Azərbaycanda demokratikləşməyə imkan verə bilməz. Roma quldarlıq dövlətini təhlil edərkən Engels deyir ki, pul magistrləri bu pulları kəndlərdə var-yoxdan çıxmış adamların torpaqlarını almağa sərf edirlər. Və həmin kəndlilərin çoxu nökər kimi işlədirlər. Nəticədə İtaliya boşalıb. Bu yaxınlarda istifadəsi torpaqların geri alınması ilə bağlı prezidentin sərəncamından sonra Allah şükür Paşazadə Dəvəçi rayonundan 1800 hektar torpağı geri qaytarıb. 2-3 gün bundan qabaq mən Xaçmazdayam, orada mənə bir yer göstərdilər, 100 hektara yaxın torpaq sahəsi Allah şükür Paşazadə alma bağı da özdə hamısı da yeni dəyişilmiş alma bağ, meyvələrdən ibarət. İndi mən sual verirəm, bu torpaqlar Bakıda oturan nazirlərin, komitə sədrlərinin, o cümlədən dini qurumun başçısının əlinə necə keçib? Necə olur ki, kəndli öz torpağını becərə bilmir, amma onu kimsə nökər kimi gətirir, orada işlədir. Deməli, bu maliyyə kredit siyasəti nəticəsində oğurlanmış pullar, bir ələ toplanmış pullar həmin torpaqların alınmasına sərf edir və həmin torpaqları da demək olar ki, kəndlilər burada nökər kimi işlədirlər. Belə bir cəmiyyətdə, vətəndaş cəmiyyətindən, demokratiyadan danışmaq mənə elə gərək gülüşdür. Mən burada səsləndirilən bir neçə əsası olmayan tənqidə və irada cavab verməyə özümü boşluq hesab edirəm. Bildirmək istəyirəm ki, Azərbaycanda orta əmək haqqı 528 manatdır. İstehlak səbəti isə 120-130 manatdır. Yəni, belə olan halda istehlak səbətindən Azərbaycanda əmək haqqının, orta əmək haqqının az olması haqqında fikir tamamilə yalandır və insanları çaşdırmağa yönəldilibdir. İkincisi, prezidentin insanların xeyrinə və ziyanına olan sərəncamları haqqında heç bir əsas olmayan bir fikir səsləndirildi. Azərbaycan Respublikasının prezidentinin imzaladığı bütün sərəncamlar Azərbaycan dövlətinin inkişafına və Azərbaycan vətəndaşlarının rifahını yaxşılaşdırmasına yönəldilibdir. Və bu sərəncamlar da bütövlüklə yerinə yetirilir. Azərbaycanda inkişaf da, Azərbaycanda insanların rifahının yaxşılaşdırılması da həmin sərəncamların uğurla yerinə yetirilməsinin bilavasitə nəticəsidir. Pensiyalar haqqında, pensiya yaşının artırılması haqqında onu bildirmək istəyirəm ki, Azərbaycanda orta yaşayış, orta ömür uzunluğu kişilər arasında 72, qadınlar arasında 75 yaşa gəlib çatıbdır. İkinci bir tərəfdən, Azərbaycanda siz bilirsiniz ki, pensiya yaşına çıxanların demək olar ki, heç biri pensiyaya çıxmaq istəmirlər. Və nəinki 65 yaşa qədər, 70 yaşa qədər də, 75 yaşa qədər də, bəzən 80 yaşa qədər də çalışırlar. Belə olan halda, əgər bu insanlar pensiyaya getmək istəmirlərsə, pensiya yaşını 65 yaşa qaldırmaqda mən hesab edirəm ki, heç bir qəbahət yoxdur. İnsan işləmək istəyir, hökumət də onlara bu imkanı yaradıblar. Çox maraqlıdır ki,
nə fikir deyirsən, Əli Əhmədov dərhal bu yalandır. Əvvəla istehlak zənbili deyirsiniz ki, 100 neçə manat müəyyən olur. Siz o 100 neçə manatla Azərbaycanda bazara getsək, cəmsi 3-4 günlük ərzaq ala bilərsiniz. Yəni, sizin o istehlak zənbilinə qoyduğunuz qiymət real bazar qiymətlərinə uyğun deyil. Sizin özünüzün uydurduğunuz qiymətlərdir. O ki, qaldı prezidentin doğrudan da, daha doğrusu hökumətin, prezidentin xalqın xeyrinə verilən qərarların icra olunmaması, bu qeyri-qanuni tikililərin özəlləşdirilməsi ilə bağlı, rəsmiləşdirilməsi ilə bağlı keçən prezident seçkiləndə sərəncam vermişdi prezident. Özünüz dediniz ki, parlamentə gələndə o sərəncam yolda itib və 5 ildir də o sərəncamı tapan yoxdur. Bu bir. İkincisi, necə olur ki, Azərbaycan hökuməti neft şirkətinin, Şah Dəniz kompleksinin və digər məsələlərin, o cümlə Bakıya icra hakimiyyətinin dövləti olan borcunu silə bilir. Amma özünü öldürmək həddində olan bir vətəndaşın 5000 dollarlıq, 3000 dollarlıq, 10000 dollarlıq borcunu silə bilmir. Bu nə deməkdir? Bu onu göstərmək ki, Azərbaycan hakimiyyətinin siyasətində heç də vətəndaşa qayğı birinci yerdə durmur. Bugün Azərbaycanda bu bankların apardığı bu kələkbazlığın hesabına ailələr dağılır. İnsanlar evlərin dəyər dəyməzinə satır. İş adamları özünü öldürür. Heç kəs bu vətəndaşın qayğısına qalıb buna sahib çıxmaq istəmir. Amma neft şirkəti, baxmayaraq ki, dövlət büdcəsinin 90%-ini təmin edir, onun borclarını hökumət silir. Hansı əsasda bunu edirsiniz? Hansı qanunun əsasında siz bu addımları atırsınız? Bildirmək istəyirəm ki, tənqidin əleyhinə deyiləm. Amma əsassız və fakta söykənməyən bir sıra hallarda isə nöqsanlı olan tənqidlərə cavab vermək hesab edirəm ki, mənim borcumdur. Azərbaycan hökuməti dəfələrlə vətəndaşların bu və digər səbəblərlə əlaqədar dövlət təşkilatlarına, o cümlədən dövlətə olan borcunu silibdir. İşıqla, qazla əlaqədar olan borclar dəfələrlə silibdir. Bu yaxınlarda bank problemi ilə əlaqədar yaranmış ayrı-ayrı bankların haqqının, banklardan pul almalı olan insanların pulları ödənilə bilməməsi ilə əlaqədar həmin vəsaitlərin insanın qaytarılması ilə bağlı hökumət tərəfindən çox ciddi tədbirlər görülübdür. Əlbəttə, hökumət dövlət orqanlarının səmərəli fəaliyyətini təmin etmək üçün o borçları da silir. Bu da insanlara olan qayğının nəticəsidir.